Baba demezdim ki aile içinde çok sevgisini hissettirirdi. Onun müəyyən bir məqamları var idi. Bir müəyyən məqamlarda belə deyək, belki de ürəyinin açılan bir məqamları olurdu. O sevgisini o zaman herkesə bildirirdi. Mən onunla çox birgə vaxt keçirdirdim. Biz bir evde yaşayırdıq. Bir dənə babam sözünü mənə deyirdi. O onun belə məni əzizləmə bir təriydi. Əli mənim üçün göydən düşür. Çünkü abi ne de kimi görmedim ben onu. Elini adı çekmende yüreğim kaç gelip emişim elini. Ümumiyyətlə, bizim uşaq vaxtından harasa xala evinə, dayı evinə gedəndə daim özü çox həvəsi var idi, piyano da ifa edirdi. Biz gedirdik bacım, mən, xalam uşaqları piyano qabağına yığışanda o görüb acıqlanırdı. O deyirdi ki, musiqini duymaq, musiqini bilmək gözəl bir şeydir, ancaq mən sizin musiqiçi olmanızı istəmirəm. Sual verəndə deyirdi ki, mən bu musiqi yolunda o qədər çətinliklərdən keçmişəm. Qıymıram ki, siz gəlib o çətinlikləri keçəsiniz. Və o çətinlikləri keçməsəniz, əslində musiqiçi ola bilməzsiniz. Mətbəxdə onun həmişə oturduğu yer var. Onun ölümündən sonra ki, o mətbəx stolu var, onun yeri dəyişildi. O dəyişilənməyənə qədər bir qısa müddət adama bir qəribə gəldi. Gəldin, gördün yerində, baba yerində yoxdur. Tək oturub yiyir, yoxsa qarşı-qarşı oturub yiyir? Yox, ikimiz heç vaxt tək yemək yemərik. Deyir, hərdən birdən anamı da qoyuram qarşıma, deyir. Heç siz də, anası ilə belə oturub danışırlar da, salamlaşırlar da, Allah rəhmət eləsin. Həmin rəsim artıq keçmişik onun öz otağına. Onun daimi oturduğu yer mətbəx olduğuna görə anasının şəkli özündən üzbəriz qoymuşdu. Hərdən bir də görürdünüz, məqam olurdu, o özünü unudurdu, yaxşı mənada. Hiss edirdi ki, o ürəyində nəsə şəkilə baxır, anası ilə nəsə danışır. Hər dəfə yeməyini yiyəndə süfrəsi ilə üzbəyüzüydü. Birinci Allaha şükür edirdi. Sonra anasına bir ürəyində dua edirdi. O heç vaxt yadından çıxmaz. Mən onu bir dəfə şahidə olmuşam. Babamın arzusu olmuşdu ki, mənim oğul evladım da olsa adını ona versin. Və çox şükür ki, sağlığında ona nəsib oldu. Adını daşıyır, Abilin indi 7 yaşı var. 2 yaşı olanda babam ona bir kamança hədiyə elədi. Nəyə görə? Abil lap kiçik yaşlarında, 1 yaşında olardı. Musiqi, uşaqlar üçün musiqi oyuncaqlarına çox həvəs göstərirdi. Baba da ona kamança hədiyə elədi ki, birdən onlar həyatdır, gətirər, musiqiçi olmaq istəyər, yönləndirin, qoy kaman alətindən maraqlansın.